9-un belə bir gözəl Mercedes C300 maşının ön hissəsində heç bir zədəsi yoxdur. İki motor da Azərbaycan bazarı üçün əlverişlidir. 52 min dirhəmlə maşın auksyona daxil olur. 2019-cu ildir. Maşının arxa hissəsində heç bir zədəsi yoxdur. Maşının sol hissəsində heç bir zədəsi yoxdur. Maşında açarsız daxil olma mövcuddur. Kör nöqtəli sensor maşında mövcuddur. Belə bir gözəl salonu mövcuddur maşının. Oturacaqların elektron təmizlənməsi, memori paket, oturacağın isidilməsi, multi elektron təmizlənməsi, sonra mebel işləmələrinin interyeri, lük mövcuddur maşında. Kimin maraqlılarsa bizlə əlaqə saxlasın maşının vini. Girib maşının vini ilə də tanış ola bilərsiniz. Zərərsiz gözləyirik. 9-un belə bir gözəl Mercedes C300 maşının ön hissəsində heç bir zədəsi yoxdur. İki motor da Azərbaycan bazarı üçün əlverişlidir. 52 min dirhəmlə maşın auksyona daxil olur. 2019-cu ildir. Maşının arxa hissəsində heç bir zədəsi yoxdur. Maşının sol hissəsində heç bir zədəsi yoxdur. Maşında açarsız daxil olma mövcuddur. Kör nöqtəli sensor maşında mövcuddur. Belə bir gözəl salonu mövcuddur maşının. Oturacaqların elektron təmizlənməsi, memori paket, oturacağın isidilməsi, multi elektron təmizlənməsi, sonra mebel işləmələrinin interyeri, lük mövcuddur maşında. Kimin maraqlılarsa bizlə əlaqə saxlasın maşının vini. Girib maşının vini ilə də tanış ola bilərsiniz. Zərərsiz gözləyirik.